Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Ağcabədi və Bərdə rayonlarında əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncam imzalayıb. Oxu 24 yolu məlumatına görə sərəncama əsasən Ağcabədi və Bərdə rayonlarının əhalisi 37061 nəfər olan 18 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması. Habelə əhalinin içməli suya tələbatının ödənilməsi üçün 20 ədəd subartezian quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə 1 milyon 400 min manat Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə ayrılıb. Xəbər verdiyimiz kimi, Azərbaycan televiziyasının operatoru 1989-cu il təvəllüdlü Siraj Abuşov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimov Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirərkən minaya düşərək həlak olublar. Big As Asfiberkoma istinadən həlak olan jurnalistlərin fotolarını təqdim edir. Allah rəhmət eləsin.